Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Azərbaycanın Laçın sərhədi buraxılış məntəqəsində həbs olunan Vaqif Xaçatryanla bağlı ermənilərin iddiaları iflasa uğrayıb. Turkustan az xəbər verir ki, ermənilər Vaqif Xaçatryanın günahsız olduğunu iddia etsələr də, bütün bu yalanları elə onun öz qızı ifşa edib. O, erməni mediasının müsahibəsi zamanı aşağıdakı fikri səsləndirib, xahiş edirəm, atamı geri qaytarmağa kömək edin, qaçırılan Vaqif Xaçatryanın qızı BMT ofisinin qarşısındadır, bugün sən mənim ümidimsən. Məni tək qoyma, atam, anam, bacım, qardaşım ol, xahiş edirəm, əziz həmvətənlər, məni bu ağrıda tək qoymayın, bu təkcə mənim dərdim deyil, Vaqif Xaçatryan bütün erməni xalqının obrazıdır, Artsax və Ermənistan Azərbaycandadır. Vaqif Xaçatryanın qızı Vera Xaçatryan bugün BMT-nin Ermənistan ofisi qarşısında keçirilən aksiyada bildirib. Vera bildirib ki, Vaqif Xaçatryana aorta stenozu diagnozu qoyulub və təcili olaraq əməliyyat üçün İrəvana aparılmalıdır. Vaqifi digər qızı da müşayiət edildi. Həkəri körpüsündə Azərbaycanlılar pasportları yoxlayanda Vaqif Xaçatryanın pasportu geri qaytarılmayıb, sonra dedilər ki, getsin yoxlanılsın. Azərbaycanlılar Vaqif Xaçatryanı naməlum istiqamətə aparıblar, lakin müalicə üçün İrəvana aparılan digər xəstələri buraxıblar. Vera Xaçatryan qeyd edib ki, qohumlardan heç biri şəxsən Vaqif Xaçatryanla əlaqə saxlamayıb, indiyə qədər onların heç bir məlumatı yoxdur. Yaxınlarına çatan yeganə məlumat Vaqif Xaçatryanın hazırda Bakıda xəstəxanada olmasıdır. Hər birinizdən xahiş edirəm, özünüzü mənim yerimə, bacılarımın yerinə qoyun. Biz üç bacıyıq, qardaşımız yoxdur, amma indi hər birinizi öz qardaşım hesab edirəm və sizdən xahiş edirəm ki, atamı qaytarmaq üçün bizə köməklik edəsiniz. Necə və kimə müraciət edəcəyimi bilmirəm, Azərbaycan reallığa uyğun gəlməyən faktlar təqdim edir, deyə Vera sarsaqlayıb. Bəs mən Vaqifin Bakıdakı xəstəxanalardan birində olmasını istəyirəm. İstəyirəm ki, burada vətənində olsun, müalicə olunsun və qayıtsın, Vera deyir. Vera Xaçatryan Beynəlxalq Qızıl Xaç Komitəsinin Ermənistan ofisinin qarşısında aksiya keçirməyə hazırlaşır.